xüsusi təfərrüatları nəzərə alaraq aksiyaya qoşulmaq istəyənlərə daha geniş və ətraflı izahatlar verilməlidir. Polis kordonu ilə əhatə edilən meydana girmək, bu mümkün olmayanda necə davranmaq və s. kimi məsələlər barədə yəqin ki, vətəndaşları bilgiləndirmək istəyərdiniz. Əlbəttə, Qənimət bəy, çox sağ olun bu sual üçün. Bilirsiniz, bizim məqsədimiz konkret olaraq mütləq hansısa meydanı əldə eləmək deyil, ora girmək deyil. Mən bunu açıq ifadə edirəm. O, bizim təklif elədiyimiz yerlər simvolikdir. 28 may metrosunun qarşısındakı Cəfər Cabbarlının abidəsi olan meydandan nəzər söhbət gedir. O ərazidə mitingi keçirə bilərik. Deməli, biz başqa yerlərdə qeyd eləmişdik, adamlar çaş düşməsinlər deyə bir yeri seçdik. Amma əgər, məsələn, mitingə gələn adam gəldi, yaxınlaşır həmin əraziyə, görür ki, həmin ərazini polis qüvvələri kordonla bağlayıb, həmin əraziyə imkan vermir. Əziz həmvətənlər, bizim elə bir vəzifəmiz yoxdur ki, gedək 28 may meydanına bayraq sancaq. Oranı bizim deməli tutmaq kimi bir vəzifəmiz yoxdur, o bizə lazım deyil ki. Əgər orada mühasirədədirsə, polis ora sizi bıraxmırsa, polis kordonunu yarmaq, polislə qarşı durmaya getmək kimi bir şey eləmək lazım deyil. Bizim planlarımıza bunlar daxil deyil. Bunu sizə çox açıq ifadə edirəm. Deməli, baxırsınız, hara qədər gedə bilirsinizsə, oradan oyuna sizi bıraxmırlar, orada toplanırsınız, həmin səkilərdə heç yolu bağlayıb nəqliyyatın işinə də mani olmaq lazım deyil. O nəqliyyatdan istifadə edənlər də bizim əzizlərimizdir, sizin hər birinizdir. Bax, 8 oktyabr yaxşı nümunə göstərdi. Siz o şəkillərə baxmışsınız. İstiqlaliyyət küçəsinin bütün səkiləri doludur. Sabir bağı ətrafı, Axundov bağı ətrafı, deməli bu içəri şəhər metrosunun ətrafı, səkilər hər yerdə doludur. İndi o mənzərəni, sizin imkanınız var ki, adam çox olacaq, 10-15 küçədə eləyin. Buraxmırlar sizi, hara qədər gedə bilirsinizsə, orada şuarınızı səsləndirin. Əsas odur ki, Azərbaycan hökuməti görsün ki, siz minlərlə, 10 minlərlə insan gəldiniz və haqqınızı dic yolla tələb elədiniz. Azərbaycan hökuməti və bütün dünya bu mesajı anlamalıdır ki, Azərbaycan xalqının hakimiyyətə münasibəti qətiləşir. Azərbaycan xalqı indiki status quo-nun sonsuzluğa qədər qalması ilə barışmayacaq. Azərbaycan hökuməti də bu mesajı alsın. Bu mesajı o qədər qüvvətli vermək lazımdır ki, Azərbaycan hökuməti nəhayət anlasın ki, bu status quo ilə əbədiyən davam etmək mümkün olmayacaq. Mütləq dəyişikliklər olmalıdır. Dəyişikliklər olmazsa olmazdır. Bunu Azərbaycan hökumətinin anlaması üçün sadəcə həmin günü 28 may metrosuna yaxın yerləri doldurub, harada imkan varsa orada şüarlarınızı səsləndirmək, dincə etirazınızı etmək yetərlidir. Biz niyə oranı, axıra qədər də oranı seçdik? Çünki biz konstitusion müstəvidən çıxmaq istəmirik, açığım. Qarşımızdakılar hüquq tanımır. Qarşımızdakılar hüququ ayaqlayır. Hüququ ayaqlamasa, Bakı İcra Hakimiyyətinin hansısa şöbə müdürünün nə ixtiyarı var ki, konstitusiyanın, beynəlxalq konvensiyaların bizə verdiyi hüququ desin ki, mən indi sənə vermirəm. Sənin nə ixtiyarın var bunu eləməyə? Qarşımızdakı hüququ tapdalayır. Amma biz hüquq müstəvisindən çıxmaq istəmirik. Bax, buna görə biz oranı ünvan seçmişik. Çıxacaq, gedəcəyik həmin o elan elədiyimiz yerə qarşı. Əgər ora bizi buraxmırlarsa, artıq bizə heç kim deyə bilməz ki, ora niyə sən bir neçə 100 metrə qalmış burada şuarını səsləndirirsən, məni burax, gedim orada səsləndirim. Əgər ora buraxmırsansa, onda elə mənim üçün hər yer miting meydanıdır. Bu şəkildə də aksiyamızı keçirəcəyik.